Bir neçə gün bundan əvvəl Rusiya Müdafiə Naziri, Ermənistan Müdafiə Naziri ilə görüş zamanı söyləmişdi ki, Ermənistana Rusiya silahlarının göndərilməsi sürəci başlamışdır. Bu, çox narahat edici bir məsələdir. Bir də Ermənistanın yeni Savunma Bakanı çox məsuliyyətsiz açıqlamalar verdi ki, əgər Azərbaycan tərəfi bir santimetr Ermənistan sınırını ihlal etsə, o zaman onlar ateş açacaqlar. Yəni, ikinci Qarabağ savaşı görünür ki, hələ ki, dərs olmadı hər kəs üçün. Əgər belədirsə, biz dərsini yenidən verməyə hazırıq.